Salam, hər vaxtınız xeyir olsun. 24 may 2026-cı ildə qəbul imtahanında 3-cü qruplar üzrə istifadə olunmuş tarix suallarını gəlin izah ilə tanış olaq. Demək, D variantı 3-cü qrup 24 may 2026 qəbul imtahanı suallarının düzgün cavabları. 31-ci suala baxırıq. 19-cu əsrin 20-ci illərində komendant Rəsul dövründə Çar Rusiyasının Azərbaycandakı müstəmləkə iqtisadi sistemindən danışır. Demək, verilənlərə əsasən Çar Rusiyası nəyə nail ola bilərdi? Neft sənayesində xarici kapitalın üstünlüyünün qarşısını almağa qeyd edelim ki, bu dövrdə neft sənayesinə xarici kapital hələ daxil olmamışdı. Müstəmləkəçi iqtisadi siyasəti tətbiq etməyə çalışardı. Bəli, mətn əsasən bu nəticəni, dövrə əsasən o nəticəni çıxarmaq olar. Şimali Azərbaycanda bu dövrdə sənaye çevrilişi yox idi. Azərbaycan hələ də demək feodalizm quruluşundaydı. Yəni yanlışdır, mətndən də uyğun yoxdur. İltizam sisteminin ləğvi bu dövrlə əlaqəli deyil, 1872-də ləğv olunubdur. Ölkəmizi özünün ucuz xam mal bazasına çevirməyə nail ola bilərdi. 2-5 A bəndi olur 31-ci sualın doğru cavabı. 32-ci suala baxırıq. Əsası Kəngərli tərəfindən qoyulan xanlıq Naxçıvan xanlığıdır. Demək, Naxçıvan xanlığı ilə İrəvan xanlığının oxşar cəhətlərini tapırıq. Müəyyən müddət Qarabağ xanlığından asılı halda olublar. Bəli, hər ikisi asılı halda olublar. Rusiya ilə Georgiyevski imzalayan heç birinə aid deyil. Hər ikisi Çuxursədin ərazisində meydana gəlib. 1-3 B variantı. Türkmənçaya əsasən Qacarların yox, Rusların tərkibində qalırlar. 32-də cavab oldu. Demək, B bəndi. 33-ə baxırıq. Təkrar imtahanlarda istifadə olunan suallardan biri idi. Topluda da bu suala rast gələ bilərsiniz. Söhbət 1239-1256-cı illərdə Azərbaycanda Ali Monqol xaqanlığı dövründən gedir və bu dövrdə Azərbaycan Ali Monqol xaqanlarının canişinləri tərəfindən idarə olunurdu. Sadə sualdır. Ümumilikdə videonun sonunda imtahanla bağlı fikirlərimi, suallarla bağlı təəssüratlarımı bildirəcəm sizlərə. Vətən müharibəsi dövrünə aid deyil. Demək, Vətən müharibəsi dedikdə hansı ki 2020-27 sentyabr, 10 noyabr aralığı olan hadisələr nəzərdə tutulur. Hadrudun azad olunması Şuşaya hücum üçün əlverişli imkan yaradır və biz burada səhv axtarırıq Vətən müharibəsi ilə bağlı. Azərbaycan istehsalı olan pilotsuz uçuş aparatlarından zərbə, iti-qovan kimi puallardan istifadə olunmuşdu. Aldadıcı taktika ilə Ermənistanın hava hücumundan müdafiə sistemləri, Qarabağ müdafiəsi planı doğru fikirdir. Və bu dövrdə BMT-nin Təhlükəsizlik Şurası ölkəmiz əleyhinə qətnamə qəbul etdi fikri səhvdir. Çünki bunu qoşulmama hərəkatının üzvləri imkan vermirlər. Demək, cavab olur E bəndi 34-cü sualda. 35-də hadisələrin hansının yeri dəyişdirilərsə düzgün xronoloji ardıcıllıq olar. Pişəvərinin Milli Hökuməti 1945-ci ildə, hansı ki dekabr ayının 12-sində yaranmışdı. Xiyabani hökuməti isə 1920 iyunun 23-də yaranmışdı. Açıq dənizdən neftin çıxarılmasına 49-dan başlanılır, 1949-dan və ana dili ilə bağlı qərarın konstitusiya əlavə olması 56-dır. Demək, burada 1 ilə 2-nin yerində dəyişiklik olur. E bəndi 35-in cavabı. 36-da da Albaniya tarixində 7-ci əsrin 40-cı illərindən fərqli olaraq 50-ci illərinə aiddir. Xəzərlərlə müqabilə 7-ci əsrin 60-cı illəridir. Bizans İmperatorluğu İttifaq 654-dür ərəblərə qarşı. Deməli, 36-da cavabımız olur B bəndi. Daxili müstəqilliyin ləğvi 705-dir, bu dövrə aid deyil. Sasani dövləti ilə müqavilə aid deyil. Xilafətə vergilərin azaldılması isə Cavanşirin 667-70-ci illər görüşünün nəticələridir. Cümhuriyyətlə bağlı bir suala baxırıq. Keçən il nisbətdə bu dəfə daha sadə idi. Müəssislər məclisinə seçkilər haqqında əsasnamənin qəbul edilməsi. Qeyd edelim ki, ümumiyyətlə müəssislər məclisinə Azərbaycanda seçkilər keçirilməyibdir. Bu 19-cu ilin yayına düşür, iyuluna düşür. Parlamentin fəaliyyətə başlaması 18-in 7 dekabrda, aralarında heç bir əlaqə yoxdur. Bakının işğaldan azad olunması 1918, daha doğrusu 15 sentyabr Milli Şura fəaliyyətini dayandırdı. Milli Şura fəaliyyətini Gəncə dövründə iyun böhranı nəticəsində dayandırıbdı. Bir də parlamentin fəaliyyətə başlaması ilə. 3-4 doğru fikirlər olur. Artıq izaha burada ehtiyac qalmır. C bəndi. 38-ci suala baxırıq. Osmanlı dövlətinin 16-cı əsrin ikinci yarısına aiddir. Köprülü Mehmet Paşa 17-ci əsrdə islahatlar keçirdib. Misir Məmlük Sultanlığının varlığına 16-cı əsrin birinci yarısında Sultan Səlim tərəfindən son qoyulub. Səfəvilərlə yeni müharibə. Bu hansı ki 1578-90-cı illər müharibəsindən gedir. 38-də olur C variantı. Bu dövrdə Ağqoyunlu dövləti mövcud deyil və ya Viyananın mühasirəsi 1529 uyğun gəlir. Bu dövrə uyğun gəlmir. 39-a baxırıq. Bu yeni tipli və fərqli bir sual idi. Burada xəritə biliyimizin demək yaxşı olmağı şərtdir. Deməli, burada 1 Piriney yarımadası İspaniya ərazisi verilibdir, müasir İspaniya ərazisi. 5 hansı ki Şimali Afrika verilibdir. 2 İtaliya ərazisi, 3 Misir ərazisi və 4 burada hansı ki indiki İstanbul şəhəri işarə olunmuşdur. Xəritəni yaxşı görmürsünüzsə, indidən baxıb belə deyin bunları bir-bir sizə. Deməli, hansı fikir yanlışdır? Bizans İmperatoru Justinian 5 nömrəli ərazini ələ keçirdib. Bəli, Vandal krallığının torpaqlarını ələ keçirdib. A düzdür. Bizans imperiyası üzərində qələbə nəticəsində bu əraziləri ərəblər fəth ediblər.
Yəni burada da 3 işarə eləyiblər Misiri. Həqiqətən də ərəblər o dövrdə Misiri ələ keçirtmişlər. Yəni bu da doğru fikirdir. Bizə səhv lazımdır axı. Düzdür? Baxırıq 1-ə, deyir 1, yəni Pirnə yarımadası 8-ci əsrin əvvəllərində ərəblər tərəfindən tutulub. Düzdür? Frank hökmdarı Hlodvig tərəfindən, ümumiyyətlə Hlodvig dövləti qurduqdan sonra, yəni hər hansısa bir ərazi ələ keçirmir. Biz onun daxili siyasətini görürük, xarici siyasətində heç bir addımını görmürük. Demək səhv cavab olur D bəndi. 39-un cavabı olur D bəndi. 4, yəni Konstantinopol indiki İstanbulda Bizansın paytaxtı olub. 39 oldu D. Baxırıq 40-a. 40-da yaxşı düşməyibdi, amma mən sizə deyim. Deməli, Xəzər xaqanlığından fərqli olaraq burada Uyğurlar birinci xanada qeyd olunmuşdu, digər xanada isə Qaraxanlı dövləti qeyd olunmuşdu. Deməli, 7-ci əsrdə meydana gəlibdir. Xəzərlərdən fərqli olaraq Uyğurlar yanlışdır. Uyğurlar 8-ci əsrdə yaranıb. Uyğurların Sasanilərlə hər hansısa mübarizəsi yoxdur. Uyğurlar Çindən ipəklə xərac alıblar. Deməli, 1-də olur C bəndi. 1-ə C-ni verəndə də cavabımız çıxır A bəndi olur. Doğruluğunu isbat eləyək. 11-ci əsrdə Kisiyaya parçalanıb Qaraxanlılar, bəli, 2-də də olur B variantı. Demək, 40-da oldu cavabımız. Dediyim kimi A bəndi. 41-ci sual. İkinci Dünya müharibəsindən sonrakı dövrlə bağlı sadə bir sual düşmüşdü. Qəbul eləyək ki, normalda situasiyalar bu hissədən düşürdü, amma bu dəfə bir qapalı sualda istifadə olunmuşdu. Demək, bu hansı xüsusiyyətlərdir ki, hər iki dövləti tamamlayır? NATO-ya üzv olması və konstitusiyanın qəbul olunması. Bu iki cümlə ilə testi rahat işləmək olardı. Yəni, SSR təbii ki, NATO-nun üzv ola bilməz, Pakistan ola bilməz, bunları çıxırıq. Həmçinin konstitusiya deyir, İngiltərə tarixində də heç vaxt konstitusiya yoxdur. Və cavabımız olur D variantı. Həqiqətən də verilən üçüncü xüsusiyyət də Avropa İqtisadi Birliyinin yaranmağında iştirak edən dövlətlərdən biri həm AFR, həm də Fransa olmuşdur. D bəndi olur. 42-ci sual. Təkrar sualı idi, istifadə olunmuş əvvəlki illərdə olan bir sual idi. Roma sərkərdəsi Pompeyin Albaniyaya hücum etməkdə məqsədi nədir? Hansı ki, məqsəd Hindistandan Qaradəniz sahillərinə gedən yolları ələ keçirmək olmuşdur. D bəndi. 43-cü sual nümunəsinə baxırıq. Test toplusuna yenə bu tip suallara rast gəlirdik biz. Birinci Dünya müharibəsi ilə bağlı olan testlərdə Rusiya çarının yeganə müsəlman yavəri olubdur Hüseyn xan Naxçıvanski. Birinci Dünya müharibəsi illərində hər biri Rus ordusunda iştirak eləyib. Paytaxtı toplarla müdafiə edən Əliağa Şıxlinskidir. İlk Azərbaycanlı təyyarəçi verilənlərdən heç birinə aid xüsusiyyət deyil. Fərrux Ağayebov idi bu və brilyantlarla bəzədilmiş Georgi silahı Səməd bəy Mehmandarova aid olur. 1C2D, deməli bu harda yer verilibdir? Hər bir halda mən, daha doğrusu D yox, E variantı dedik. 1C2E və D bəndə olur 43-cü cavabı. Deməli, 19-cu əsrin 50-ci illəri Şimali Azərbaycana aiddir. Təhkimçilik Azərbaycanda olmayıb. Çıxırıq, feodal asılılığından azad olunma 1870 sahibkar kəndləri böyük əksəriyyət azad olunmuşdur. Vergi mükəlləfətlərinin ləğvi fikri yanlışdır. Və burada dövlət kəndlərinin köçmə hüququ qadağan olunur. 1853-də 44-də cavabımız olur E bəndi. 45-ə baxırıq. Məhəmməd Cahan Pəhlivanla bağlı yanlış fikir deyir. Tapın. Təbrizi Asunqurlərdən alıb gürcülərlə mübarizə aparıb. Paytaxtı Naxçıvandan Həmədana demək köçürmüşdü və sultan titulunun qəbul olunması Qızıl Arslana aid idi. 45-də olur cavabımız E bəndi. 46-cı sualda Misirin vahid dövlət halında birləşdirilməsi necə baş verdi? Yuxarı Misir, aşağı Misir üzərində qələbə qazanır, birləşdirir. 46-da olur A bəndi. Gördüyünüz kimi bu hissəyə qədər olan suallarımızın əksəriyyəti sadədir. Topulda əvvəlki qəbul imtahanlarında DİM-in baza suallarından təşkil olunmuş test tapşırıqlarıdır ki, siz də əgər nəticənizdən razı deyilsinizsə, ikinci şans imtahanına hazırlaşmaq üçün istər sınaq, istərsə də dərs qruplarımıza qoşula bilərsiniz. Şərh bölümündə açıqlama qeyd edəcəm. 47-ci suala baxırıq. Qaraqoyunlu hökmdarı Qara Yusif, Səfəvi hökmdarı 1-ci Təhmasib. Şirvanşahlarla mübarizə ilə cavab A bəndidir. Qara Yusif 1412-də tabe eləyir. Təhmasib də 1538-də Şirvanşahlarla mübarizədə qalib gəlir və Şirvanşahlara son qoyur. Teymurilərlə mübarizə bu Təhmasibə aid deyil. Osmanlı ilə sülh müqaviləsi Qara Yusifə aid deyil. Osmanlı dövləti ilə demək mübarizəni dedik. Avropa dövlətləri ilə hərbi ittifaq. Bunu deyə bilmərik heç birinə. Yeni dövləti yaratmaları təkcə Qara Yusifə aid ola bilərdi. 47-də oldu A bəndi. 48-ə baxırıq. Bu da növbəti təkrar istifadə olunan suallardan biri idi. 19-cu əsrin ikinci yarısı Şimali Qafqaz, Mərkəzi Asiya ərazilərinin ümumi cəhəti nədir? İngiltərənin nüfuz dairəsinə daxil olmaları yox. 1864-də Şimali Qafqaz, 1895-də Mərkəzi Asiya Rusiya tərəfindən işğal edilib. 49-cu sual diqqət
tələb edən bir sual idi. Deyir 17-ci əsrdə baş vermiş Səfəvi Osmanlı müharibələrinə aid deyil. Aha, Osmanlı Krım qüvvələri iştirak edib Sınıq körpü döyüşündə 1618-də. 1605 Sufyan olub. Şah Abbas Təbrizi azad edib. Doğrudur. Qəsr Şirin imzalanıb. Əslində burada şagird çaşır və deyir ki, Səfəvi dövləti Hörmüzdə azad edilib bax 1622-də və bu da 17-ci əsrə düşür. Amma diqqət etməli olduğu məsələ Səfəvi Osmanlı müharibələridir. Bu Səfəvilərin Osmanlı ilə yox, İngiltərə ilə müttəfiqlik qurub Portuqaliya ilə apardığı bir mübarizənin nəticəsi idi, ora aid idi. Ona görə 49-da olur D bəndi. Heydər Əliyevin birinci prezidentliyi 1993-1998. Manatın dövriyyə buraxılması 92-də olur. Yəni Heydər Əliyevin dövründə yeganə ödəniş vasitəsi olur. Horadizin azad olunmağını qeyd edə bilərik 94 əməliyyatlarında, 96 torpaq islahatını qeyd edə bilərik. Azərbaycanın BMT-yə üzvlüyü isə 92 martıdır. Deməli 2-3 B bəndi. 51 də xilafətlə bağlı bir sadə sual idi. Burada vergilərdən söhbət gedir. Xaraqoların dövründə yoxdur. Divan torpaq növüdür. Malcəhət onların dövründə yoxdur. İqta vəqf torpaq növüdür. Xərac, hansı ki torpaq məhsul vergisi, cizyə can vergisi olurdu 51-də C bəndi. 52-yə baxırıq, xəritədə verilən ərazi Kəlbəcər ərazisidir. Kəlbəcərin bütün dövrlər üçün xüsusiyyətlərini tapırdıq. Paleolit dövrünə aid yaşayış məskəni, yəni zardan söhbət gedir. 8 noyabrda azad olunubdur. Xeyr, yanlışdır. 25 noyabrda geri qaytarılmışdılar ermənilər tərəfindən ölkəmizə və Göytəpə abidəsi burada yerləşmir, Sərkartəpə burada yerləşmir. Doğru cavablarımız olur 1 və 5 bəndləri. Deməli, bu da yer alıb C bəndində. 53-cü suala baxırıq. Şirvanşahlar dövlətinin paytaxtı Bakıya köçürülür 1192, paytaxt-Riyə köçürülür 1043, Teymurlərin paytaxtının Herata köçürülməyi 15-ci əsrin əvvəlləridir. Şahrux 1409-da təqrib hakimiyyətə gəlir, deyə elə 1409 və paytaxtın Bursaya köçürülməsi 26. Bu formada da olduqda ardıcıllığımız olur 2-1-4-3. 54-də baxırıq, rəvvadilərin Şirvanşahlarla oxşar, amma Salarilərdən fərqli cəhətləri. Ərəb mənşəlidir həm rəvvadi, həm Şirvanşah, deməli 1. Böyük Səlcuq dövlətindən asılı düşüb həm rəvvadilər, həm şəddadilər 2. Slavyanların hücumuna məruz qalması rəvvadilər məruz qalmayıb, Salari Şirvanşaha aid idi. Dəbil əmirliyinin birləşdirilməsi, bu ümumiyyətlə verilənlərin heç birinə aid olmur, çünki Dəbil əmirliyi 951-də yaranır və bu dövlətlərə aid deyil. 1-2. Hər bir halda cavabımız 1-2-dir. Bizə düzgün olan cavablar lazım idi. İbtidai icma ilə bağlı olan olmazsa olmaz bir sualımız. Neolit və enolitin oxşar cəhətləri. Bu da dimin baza suallarında istifadə olunan suallardan biridir. Neolitlə enolitin oxşarlığı. Toxadan istifadə var. Şəhər mərkəzləri yoxdur. Saxsı qablar var. Süni suvarma erkən Tuncayda olur. Daş alətlərdən istifadə olur. 1-3-5. 56-ya baxırıq. 1711-ci il Prut müqaviləsi. Rusiya Azovu Osmanlıya qaytarır. Doğrudur. Versal müqaviləsi ilə İngiltərə 1783-də ABŞ-nin müstəqilliyini tanıyır. Doğrudur. Niyezbi döyüşü 1645, Amerikada istiqlaliyyət bəyannaməsi ilə heç bir əlaqəsi yoxdur. Bu 1776-dır. 2-ci Ekaterinanın hakimiyyətə gəlməsi ilə Rusiyada mütləqiyyət zəiflədi. Xeyr, əksinə. 17-ci əsrdə 30 illik müharibə baş verir. Avropada üstünlük İspaniyadan Fransaya keçir. Bu da doğrudur. 1-2-5 olur. Deyəsən burada da cavabımız. 57 də uyğunluqlarda düşmüş indiyənə qədər ki, deyim, ən sadə sualdır sizlərə. Bütün qəbul imtahanları üzrə. Otluqbeli və Mərv döyüşləri verilibdir. Otluqbeli Osmanlı ilə Ağqoyunlular arasında demək baş vermişdi. Və hansı ki, Osmanlı qüvvələri Ağqoyun dövlətinə qalib gəlib. Deməli, 1A və D bəndləri olur. A və D bəndləri olur. Mərv döyüşü isə Səfəvilər dövləti ilə Şeybanilər dövləti arasında olur. Burada Şeybanilər verilməyib. Yəni 1A-da 2C olur. Situasiyamıza tanış olmayanlar tanış olsun. Videonu dayandırıb mən sizə birbaşa düzgün cavabları burada qeyd edəcəm. Və düzgün cavabları qeyd eləməmişdən əvvəl bir daha bildirim ki, ikinci şans imtahanına hazırlaşmaq istəyən abituriyentlərimiz şərh bölümündəki nömrə ilə əlaqə saxlayıb, istər sınaq, istər dərs qruplarımıza qoşularaq imtahana qədər proqramı başdan sona qədər tam sıfırdan yekunlaşdırıb imtahana ən yaxşı səviyyədə hazırlaşa bilərlər bizimlə bərabər. Və mətndə bəhs olunan müharibədə qalib gələn dövlət hansıdır? Mətndə hansı ki 5-ci əsrin ikinci yarısında 431-404-cü illərdə baş vermiş Peloponnes, Afina, Sparta müharibələrindən gedir. Sparta demək bu dövrdə qalib gəlmişdi. Müharibə niyə başlayır? Siyasi və iqtisadi səbəblərini qeyd edin. Əvvəla siyasi səbəblərdə deyə bilərik ki,
Afina demokratiyası ilə Sparta oliqarxiyası arasında olan bir çəkişmə idi. Yunanıstana ağalıq uğrunda mübarizə idi. İqtisadi səbəblərdə isə dəniz ticarətinə üstünlük, hansı ki qeyd eləmək olar. Bu və bunun kimi cavabları yazmaq olardı. Hər bir halda sizin də öz fikirlərinizi imtahanda yazdığınız cavabları şərh bölümünə qeyd edə bilərsiniz, müzakirə apara bilərik. 60-da isə haqqında bəhs olunan müharibənin nəticələrini yazın. Müharibənin nəticələrində Sparta, Afina və onun müttəfiqlərinə qalib gəlir. Afina darmadağın olunur, məğlubiyyətə uğrayır. Sparta yəni qalib dövlət kimi ayrılır müharibədən. Bu Yunanistanın təsərrüfatına böyük bir zərbə vurmuşdu və artıq bundan sonra Yunan şəhər dövlətləri zəifləmiş, xarici hücumlardan müdafiəsi çətinləşmiş. Nəticədə Makedoniya dövləti bu dövrdə güclənərək gəlib, hansı ki Yunan şəhər dövlətlərinə təsirini göstərə bilmiş, onları tabe eləyə bilmişdi, Sparta istisna olmaqla. Bu və bunun kimi cavabları qeyd eləmək olar. Dediyim kimi, həm 59, həm 60 ilə bağlı öz fikirlərinizi şərhdə qeyd eləyə bilərsiniz. Videomuza ayrılan vaxt burada yekunlaşır. Bu imtahanda nəticənizdən asılı olmayaraq hər birinizi təbrik edir. Ən azından ona görə ki, bu çətin, məşəqqətli dövrü, prosesi bu hissəyə qədər davam elətdirə bilmisiniz, imtahanda iştirak etmisiniz. Sizə gələcək həyatınızda, təhsil karyeranızda uğurlar arzu edir. İkinci şans imtahanında isə indidən bol-bol uğurlar və şans diləyirəm. Sağ olun, özünüzə yaxşı baxın. Növbəti videolarda görüşənədək.